şərhinə baxırsınız. Bu həftə Moldovanın paytaxtı Kişinyov şəhərində Avropa Siyasi Birliyinin ikinci zirvə toplantısı çərçivəsində Azərbaycan və Ermənistan liderləri İlham Əliyev və Nikol Paşinyan arasında müxtəlif formatlı görüşlər baş tutdu. Nəticələrlə bağlı isə ümumi sözlər ehtiva edən bəyanatlar səsləndirildi. Bəyanatlardan göründüyü kimi konkret nəticələr əldə edilməyib. Hər hansı bir sənəd imzalanmayıb. Detalları açıqlamayan danışıqların nəticələrinə əsasən tərəflər razılığa gəliblər ki, iyulun 21-də Brüsseldə Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin vasitəçiliyi ilə bir daha bir araya gəlsinlər. Buna qədər isə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin rəhbərləri Vaşinqtonda danışıqlar aparacaqlar. Kişinyov görüşü Vaşinqton-Brüssel görüşünün davamı idi. Bu yalnız Rusiya qarşısında vasitəçiliyin daha yüksəkdə olmasını nümayiş etdirməkdən başqa, eyni zamanda perspektiv görüşlərin, anonsu verilmiş perspektiv görüşlər üçün bir yumşalma xətti deyərdim ki, nəzərdə tutulmuşdu. Kişinyov görüşündə heç bir sənəd imzalanmasa da, beşli formatdakı görüşün əsas məqsədi, yenə deyirəm, Rusiyanın qarşısında onu nümayiş etdirmək idi ki, həm Qərb masada daha aktivdir və sülhə daha yaxındır, nəinki Moskva. Görüşdən bir gün əvvəl Avropa İttifaqı Şurasının prezidenti Charles Michel belə bir Twitter səhifəsində cümlələr yazmışdı ki, sərhəddə delimitasiya, demarkasiya işləri görülməlidir, sərhəddə gərginlik azaldılmalıdır. Amma ən əsas Qarabağa yenə vurğulamışdı ki, Qarabağda yaşayan ermənilərlə dialoq, onların hüquq və təhlükəsizliyi məsələləri ön planda olan əhəmiyyətli dərəcə kəsb edir indiki mərhələdə. Və belə bir yenə cümlə yazmış ki, maksimal mövqeylərdən çəkinmək lazımdır, sülhə doğru addım atmaq lazımdır. Yəni ki, beşli formatda Azərbaycan dövlət başçısı ilə görüşəndə əsas məqsədləri buydu ki, hansısa bir şəkildə Qarabağ ermənilərinin statusumu və yaxud da ki, təhlükəsizlik məsələlərinə bir növ təminat alsınlar. Hiss olunurdu ki, Azərbaycan dövlət başçısının da yəni qarşısında heç bir qovluğun olmamasında hiss olunur ki, o cümlələrə, o cavablara hazırdır. Hətta o cavabların bir hissəsini mən deyərdim ki, 28 mayda Laçında kəm vermişdi ki, amnistiya tətbiq edə bilərik rəhbərlərlə bağlı, status olmayacaqdı və s. İyunun 2-sində isə Moskvada Azərbaycanın başnazirinin müavini, Ermənistanın başnazirinin müaviri, eləcə də Rusiyanın başnazirinin müavini arasında 3 tərəfli işçi qrupunun iclası keçirilib. Rusiya qeyd edir ki, görüş konstruktiv şəraitdə keçib. İki ölkə arasındakı dəmir yolu əlaqəsinin bərpası və təşkilatı üzrə konkret addımların atılması ilə bağlı ümumi anlaşma əldə olunub. Rusiya tərəfi qeyd edir ki, danışıqların nəticələri barədə Azərbaycan-Ermənistan rəhbərliyinə tezliklə məlumat veriləcək. Azərbaycan Prezidenti İlham Əliyev mayın 28-də Laçına səfəri zamanı Qarabağda özlərini müstəqil respublika elan edən erməni sakinlərə hansı hallarda güzəştlərin ola biləcəyindən danışıb. Dövlət başçısı özünü respublika adlandıran Qarabağ rejimini təslim olmağa çağırıb. O bildirib ki, əks halda Azərbaycanın bölgədə istənilən əməliyyatı keçirmək imkanı var. Hər kəs yaxşı bilir ki, bugün o bölgədə istənilən əməliyyatı keçirmək üçün hər bir imkanımız var. Ona görə də parlament buraxılmalıdır, özünü prezident adlandıran ünsür təslim olmalıdır. Bütün nazirlər, deputatlar və digərləri öz vəzifələrini artıq kənara qoymalıdırlar. Ancaq o təqdirdə onlara güzəşt oluna bilər. Ancaq o təqdirdə hər hansı bir amnistiyadan söhbət gedə bilər, deyə prezident bildirib. Ermənistan Xarici İşlər Nazirliyi İlham Əliyevin bu bəyanatına reaksiya verib. Nazirlik təəssüflənir ki, Azərbaycan prezidenti beynəlxalq mexanizm çərçivəsində Dağlıq Qarabağın nümayəndələri ilə dialoqa başlamaq əvəzinə onları repressiya və cinayət təqibi ilə hədələyir. Düşünürəm ki, daha çox bir psixoloji bir təzyiq kimi seçilən bir retorikadır və bəlkə də İlham Əliyev düşünür ki, beləliklə ermənilərin özlərinin bu ərazilərini tərk etməsinə elə bil ki, şərait yaratsın. Yəni bu təzyiq, bilirsiniz ki, artıq yol da bağlıdır, Laçın yolu da bağlıdır. Əvvəllər sifarətçilər istədikləri istiqamətə gedib gələ bilirdilər, səfərlər edirdilər Moskvaya, Parisə, eyni zamanda qondarma bölgəyə
xarici nümayəndə heyətləri gəlirdi. Yanında da Fransa silahının nümayəndələri, Rusiyadan müxtəlif səviyyədə rəsmi şəxslər gəldi. Ermənistanın özündən keçmiş prezidentlər, yəni parlamentin spikerləri və digər şəxslər gəldi. İndi bu yol bağlanıbdır. Bu artıq hesab edirəm ki, bir ciddi təzyiq mexanizmidir. Ancaq mən düşünürəm ki, bu hansısa İlham Əliyev dediyi kimi əməliyyat üçün kifayət deyil. Yəni bu, mən bu günləri dünyada protestlər, bu məsələdə qərbin olması, Avropa Birliyinin, Fransanın, Almanyanın olması və əlbəttə ki, Rusiyanın da maraqlarını nəzər alaraq indiki şəraitdə hansısa əməliyyat aparmaq qeyri-ciddidir və bunun üçün imkan da yox. Yəni bunu heç kəs bizə belə imkan verməz. Ancaq mən düşünürəm ki, bu təzyiqlər olmalıdır və eyni zamanda mən indi əlbəttə ki, mən düşünmürəm ki, İlham Əliyev bu günləri orada olan qeyri-qanuni rejimlə hansısa danışıqlar aparmalıdır. Ancaq hansısa səviyyədə bilirsiniz, bir mexanizm olmalıdır. Yəni bir texniki səviyyədə ola bilsin ki, bu əraziləri xoş hansısa niyyətlə şərait yaratmaqdır. Bu, orada yaşayan ermənilər öz xoşları ilə, öz niyyətləri ilə bu əraziləri tərk etsin. Ta ki, orada öz mülklərini satsın, o mülklərin siyasi tərtib eləsin. Onsuz da bu ərazilərdə biz ya yenidən nəsə tikməliyik, orada məktəblər var, deməli, poliklinikalar var, infrastrukturlar var və hələ Sovetlər vaxtından, hələ orada bu separatçı rejim olmayan vaxtından başlayaraq Xankəndində ciddi infrastruktur var idi. Və bu infrastrukturu ziyan vermədən, yəni onu yandırmadan tərk etsələr, hansısa bu əraziləri tərk edən ermənilərə hansısa kompensasiya da verilməklə bağlı danışıqlar aparıldı. Yenidən Türkiyə prezidenti seçilmiş Rəcəb Tayyib Ərdoğan and içərək 2028-ci ilə qədər səlahiyyətlərinin icrasına başlayıb. Ərdoğanın and içmə mərasimində İlham Əliyev və eyni zamanda Nikol Paşinyan da iştirak edib. Paşinyanın mərasimə dəvət edilməsinə siyasətçilər müsbət atılmış addım kimi izah edirlər. Onu da deyim ki, sosial şəbəkələrdə İlham Əliyev, Mehriban Əliyeva və Nikol Paşinyanın səmimi söhbət edib gülməkləri xeyli maraqla qarşılanıb. Paşinyanın Ərdoğanın inaqurasiya tədbirinə çağırılması müsbət addımdır, doğru addımdır. Çünki biz də elə dəfələrlə hər zaman demişik ki, Ermənistan bu bölgədə Türkiyədən və o cümlədən də Türkiyənin müttəfiqi olan Azərbaycandan asılı olsa, bu bizim milli təhlükəsizliyimizə tam uyğundur və bunun yanında da bölgədə Cənubi Qafqazda sülhə daha çox xidmət edən bir amildir. Yəni Ermənistan Türkiyədən daha çox asılı olması, bunun yanında da Rusiyadan daha az asılı olması bölgədə sülhə daha çox xidmət edir. Bu asılıq həm iqtisadi, həm siyasi, həm hətta irəlidə hərbi də ola bilər, hərbi nöqtəni nəzərdən də müəyyən əməkdaşlıqlar ola bilər. Çünki bildiyiniz kimi Ermənistanın Rusiya ilə sərhədi yoxdur və əlbəttə ki, Ermənistanın da müəyyən o təhlükəsizlik qayğıları var. Düzdür, erməni cəmiyyəti bugünə qədər hesab edirdi ki, təhlükəsizlik məhz Türkiyədən olan təhlükəsizliyi nəzərdə tuturdular. Yəni, hansı bir təhlükə Türkiyə tərəfdən yaxud da Azərbaycan tərəfdən gələ bilər, belə hər zaman konsepsiyalarını qururlar. Amma bu yanlışdır və bu dəyişə bilər və bunların dəyişməsi üçün sözsüz ki, bu görüşlərin olması, bu tipli tədbirlərdə ermənilərin iştirakı müsbətdir. Yəni, belə deyim də, Ermənistan dövlət olaraq var bu bölgədə, bunu görməməzlikdən gələ bilməli, bu faktdır. Sadəcə bu fakta uyğun olaraq siyasətimizi qurmalıq. Ya onlarla hər zaman düşmən olacaq və nə qədər ki onlarla düşmən olacaq, münasibətlərimiz pis olacaq, onlar deməli, İranla və Rusiya ilə, yəni bizim əzəllik belə deyim, rəqiblərimizlə İranla və Rusiya ilə daha çox əməkdaşlıq etməyə meyilli olacaqlar.
Amma ki bizim münasibətlərimiz istər diplomatik, siyasi, iqtisadi, mədəni və digər sahələrdə əməkdaşlığımız tam əksinə Ermənistanı həm İrandan, həm də Rusiyadan daha çox ayrı düşməyə sövq edəcək. Yəni bu baxımdan bu tipli görüşlərin keçirilməsi olduqca əhəmiyyətlidir. Azərbaycan Xarici İşlər Nazirliyi azərbaycanlılara İrana səyahətlə bağlı növbəti xəbərdarlıq edib. Bu barədə Xarici İşlər Nazirliyi iyunun 3-də məlumat yayıb. Məlumatda bu ilin yanvarında Azərbaycan Respublikasının İran İslam Respublikasındakı səfirliyinə edilən silahlı hücum xatırlanır. Xarici İşlər Nazirliyi bunu terror aktı kimi qeyd edib. Bildirilir ki, həmin hücumdan sonra Azərbaycan İrandakı təmsilçiliyi məhduddur. Bu səbəbdən Azərbaycan Respublikası vətəndaşlarına zəruri olmadığı təqdirdə İrana səfər etməmək tövsiyə olunur. Məcburiyyətdən səfər edənlərin isə yüksək ehtiyatlılıq nümayiş etdirmələri kəskin şəkildə tövsiyə edilir. Hal-hazırda İran İslam Respublikasında olan Azərbaycan Respublikası vətəndaşlarına mühafizə və təhlükəsizlik qaydalarına riayət etmələri tələb olunur. Bu, Xarici İşlər Nazirliyinin bu il Azərbaycan vətəndaşlarına İrana səfərlə bağlı ikinci xəbərdarlığıdır. Bu həftəlik bu qədər. Növbəti həftə görüşərik. Hələlik.